ömrümün aharı, şimşeği çakarı, bulutu tufanı hey. Bir bak sen oldun könlümün cumanı. Ömrünün 50 ildən çoxunu Azərbaycan estrada sənətinin tərəqqisini əsr etmiş görkəmli sənətkarımız, xalq artisti Yalçın Rızazadə uzun sürən xəstəliyindən sonra vəfat etdi. 1969-cu ildə Azərbaycan estradasına gələn Yalçın Rızazadə bənzərsiz ifaları ilə qısa zamanda geniş tamaşaçı auditoriyasının rəğbətini qazanıb. Hər kəs onun bütün mahnılarını çox yaxşı bilir. Elə özünün sevərək ifa etdiyi Bakı Sabahın Xeyr ifası hamımızın dillər əzbəridir. Bakı Sabahın Xeyr, Bakı Sabahın Xeyr, Bakı Sabahın Xeyr, Bakı sabahın xeyir. Örüklərin qaradır, qarşılarlay paradır, o bir aləm yaradır, amı ürəkdən deyir. Yalçın Rızazadə illər öncə müsahibələrinin birində vurğulamışdı ki, həmişə sənətimdən söz düşəndə Dədə Qorqud, Baladadaşın ilk məhəbbət filmlərində səsləndirdiyim mahnılar məni dinləyicilərə daha da sevdirir. Çünki mən oxuduğum mahnılara öz ürəyimi qoyuram. Məncə Yalçın Rızazadənin mahnılarını hər kəs dinləməlidir. Çünki həqiqətən də o öz mahnılarına öz ürəyini qoyurdu. Dünyanın 50-yə yaxın ölkəsində Azərbaycanı Yalçın Rızazadə layiqincə təmsil edib. Azərbaycan musiqisindəki xidmətlərinə görə o 1979-cu ildə Respublikanın əməkdar, 1999-cu ildə isə xalq artisti fəxri adına layiq görülüb. Yalçın Rızazadənin Bakı Sabahın Xeyr mahnısı bizi təkcə dünənlə bağlı xatirələrə aparmır. O mahnı dinləyənləri sabaha, daha işıqlı səhərlərə də səsləyir. Bakı Sabahın Xeyr, Bakı Sabahın Xeyr, Bakı Sabahın Xeyr. Bugün Bakıda yaşayan sakinlər də, qonaqlar da səhər açılanda alov güllələrini, bayraq meydanını, sayı hesabı bilinməyən gödələnlərimizi görürlər. Amma necə? Hətta üzərində üç rəngli Azərbaycan bayrağı olan peykimizdən də bizə doğma olan bir səda gəlir. Bakı sabahın xeyir. O an yenə də yadımıza bu mahnının yaradıcısı Yalçın Rızazadə düşür. Bu üç kəlmə həmişə bizim ürəyimizdə yaşayacaq. Allah rəhmət eləsin. Bir zaman çarpan ürək, çaxan şimşək olan Yalçın. Əlvida.